Mən xəstəliyim bu prostatdır. Gəlmişəm. Sürəti yaxşı. Həkimə də razıyam. Sağ olsun ki, yaxşı gəldin. Yaxşı başa saldı. Yoxladı, nəticəsində dedi. Dedi, sən deyən bir şey yox. Qorxulu bir şey yox. Narahat olun. Bu da getdi, hardasa bir... Onlar da bir 6-7 ay bundan qabaq əmələ gəlmişdi. Sonra yavaş-yavaş başladı bu şişməyə. Axır gəldim Pərviz doktorun yanına. O məni qəbul elədi. Allah canını sağ eləsin. Çox gözəl həkim. Mən müayinə elədi, dedi, qorxma, elə bir şey yoxdur. Prosta sənin operasiya eləmək lazımdır. Operasiya elədilər. İndi hal-hazırda çox yaxşıyam. Bayra vəbşi gedə bilmirdim. Çox çətinliklə gedirdim. İndi yavaş-yavaş düzəlib hamısız, əladır, gözəldir, çox gözəl burada qarşılandım. Hər şey də yaxşıdır, əladır. Allah heç kimi xəstələndirməsin, ancaq işdir də həyatdır, hər şey adam başına gəlir. Bunlar da gəlib, bax, Pərviz doktor kimi bu doktorların qəbuluna düşdünlər, onları sağ salamat, buradan da yola salsınlar, öz evlərinə, işlərinə, öz balaların üstünə sısın geçsin. Mən əməliyyat olmuşam yırtıqdan bir də prostat fərzdən. Əməliyyat çox, məfəqiyyətlə keçir, hər şey yaxşıdır.